Məsələn, vlajni salfetkadan baba baba beləcə, baxın. Beləcə. Aha, baxın. Beləcə silirsiniz gözəl göyçək. Aha, beləcə. Aha, fikir verin. Yəni, ayrı heç nə lazım deyil. Hay qırxım, hay belə-belə didim, hay nə bilim nə. Aha. Aha, Allahım nə da doğru deyirəm. Beləcə. Kremin adını deməyəcəm. Yazın deyəcəm. Aha. Oldu kukla kimi. Aha. Baxın. İmportunu. İndi bu biraz dursun, yeni vurmuşam bunu. Siləcəm. Aha. Baxın diqqətlə. Baxın, aha, buna bax. Fikir verin. Allah'ımın adı haqq. Elə kremdir ki nə? Elə kremdir üzdə bir dənə. Üzə mən demirəm, üzə vurun. Cılız elə, zad eləməyin. Bığ hissənizə, bir də qaşınızın alt üstünə ki, nə daha didməyin belə qaşınızı, gözünüzü. Aha. İndi mən təzə salon açmışam, Allah qoysan. Görüm qaş, göz, nə bilim, baş, üz, maska falan filan zali həll eləyəcəm. Orada Allah qoysa görəsiniz. Beləcə. Aha, ha üzünüzü elə belə silə bilərsiniz, vlajni salfetkadan. Mən demirəm, silməyin. Sağ olun, öpdüm sizi. Dəyərli izləyicilərim, bu mənim, takip edin mənim. Ürəkləri basmamış o. Bax, hər bunu görən ürək basın. Ürək basın ki, sizə də xeyri gəlsin. Mən bunun səbəbini deyəcəm, niyə deyirəm. Nə qədər siz baxarsınız videolarıma, ürək basarsınız, o qədər sizə xeyirdir. Bunun da gruba qavariyat qazancını başa salacağım sizə. Okey? Ha, bax belə. Öpdüm sizi. İzləyin məni. Hər izləyən ürək.